XY3 birləşməsində cəmi 40 elektron var. X elementindəki elektronların sayı Y elementindəki elektronların sayından 2 dəfə çoxdur. Y elementindəki elektronların sayını A qəbul edək. Onda X elementindəki elektronların sayı Y-dən 2 dəfə çox olduğu üçün bunu qəbul edəcək 2A. Formulumuz XY3 formuludur. Deməli, bu birləşmədə 1 bir X elementi var və bu X elementində 2A qədər elektron var. Birləşmənin tərkibində 3 Y elementi olduğu üçün Y-dəki elektronların sayı A-dsa 3Y-də də 3A olacaq. Və bunların da cəmi 40-a bərabərdir. 5A = 40-a və A = 8-ə. Beləliklə Y-də 8, X-də isə 16 elektron var. İndi gəlin bunların atomlarda energetik təbəqələr üzrə paylanmasına baxaq. Deməli y-də 8 elektron və 8 deməli proton var. 2 6. X-də isə 16 elektron var. 2 8 6. Gördüyümüz kimi hər iki element atomunun xarici energetik səviyyəsində 6 elektronu var. Və xarici energetik səviyyədəki elektronların sayı elementin qrupunun nömrəsinə uyğun gəlir. Beləliklə hər ikisində 6 olduğu üçün bunlar hər iki element 6-cı qrupun əsas yarım qrupunda yerləşir. Doğru cavab D bəndidir.